Əminəm bunu hazırlamaq sənin üçün çox rahat olacaq. Ləvəngi ruleti hazırlayırıq. Başlayaq. Üyütdüyüm qoz var. Nədir bunun adı? Burada rəndələdiyim və suyunu sıxdığım soğan var. Onu əlavə edirik. Və gavalı turşusu var. Onu əlavə edəcəm. Duz. Yarım çay qaşığı toz biber. Qarışdıraq. İçlik hazırdır. Qıyma halına gətirdiyimiz fileni yayırıq streç filmin üzərinə. Hazırladığımız ləvəngi içliyini də əlavə edirik. Və rulet halında qatlayacağıq. 20 dəqiqə soyuducuda saxladıqdan sonra sobada bişirəcəm. İlk öncə yağlı kağıza bükürük. Yağlı kağızı bükdükdən sonra sobaya qoyuruq. 200 dərəcədə 15 dəqiqə bişiririk. 15 dəqiqə bişdi. İndi yağlı kağızı açacağım və üzərinə turşu sosu əlavə edib yenidən ağzı açıq formada bişirəcəm. Yayıram, səpirəm, sürtürəm. Üzərinə turşu sosu sürtürəm. 15 dəqiqədə üstü açıq formada bişirəcəm. Hazırdır və belə görünür. Dadına baxırıq. Dadı çox mükəmməldir. Siz də hazırlayın.